Deməli Şərbə düzü Qazancöl deyilən yer var. Kimi göstərəcəm ora. Bir yıxılarsan ehtiyatlı ol. Hə, yuxarı gəl. Yuxarı gəl biri. Bir ona getmə, bəl gəl. Sınarsan tor burada alıp dikkat et. Haa, küçümen yedi, doğru. Etraf küçümen yedi. Hatay etraf. Sen de buradan durup bakırsın. Ben de buradan durup çekiyorum. Kazan karaba! Dur sen de. Dur sen de. Denizli çimeceği kurma. Bak kazandı. Alo, naşkan. Alo. Bir naşkan. Şey, ağacı dizgin. Mersin kazandı o kararı. Bir belə qaç orda. Sən oxumaq istəyirsən? Hə, belə qaç. Şun orda oxuyur. Bir burda oxuyur. Hə, bir gəl üç bura. Suyun şurası da geçsin. İbrahim gelmedi. Tek aldı da. Kimi sen? Evet, sağ ol. Təbiəti gözəlini göstərəsin. Bura da maraqlıdır amma, hə? Adı neydi buranın? Qazancöl. Qazancöl. Bunun tipi dərindir. Biri oraya ağır. Orada lobyası var, onu yaxın atı çək. Onu ətrafa gözləyirəm, onu biz çəkən ağaçı da çəksən. Aleyküm salam.